Bak bari bunlar bizden ötürü ölürler, inmiş salamızda ölürler he. He bir adam yerine sayan var, o da ötürü yok he. Havayla elagede teyyare yarım saat geç gelecek. He, bu kimdi he? Hadi Cangü'den işleyin, dedim gelsin yalan tuştan bize olsun Cangü'den de ha. He, böyle. He, işe bir bakayım. Değilim ha. Hava da bizim gastımıza dayanıyor. Ha, burada kül kimi havalı, oradaysa kar çoğun. Ya bülüm, ben de o kadar aeroportlarda kalmışsam say hesabı yoktu vallahi. Yaksın, gel yine bir seken çay içelim. Şeften tanışın, bu var ha. Yardıma geleyim. Ne? El Abbas müellimi harice yola salandı. Ah, burada, bu restoranda nece sıfır açmıştık ha? Ha, nece yardıma geldi. Ha bülüm, benim cip maşını, senin nesini ses sotun. Ha bu can güdenlerde dalınca hu yoruldular. Benim bu ciblerim paçkayla pulla doluydu. Buraları zibilleme. Olan kalan da benden kaçır. Eğer sen piyanistliğe koşulmasaydın valla biz de bugüne kalmazdık. Ha, ben eledim. Ha, yok ben eledim. Günde bir restoran, bar, ne bileyim ona kafe. Bakının yarısı bize dost aşınaydı. Hani indi? Hani? Aradılar. Get kapılarına, valla cip dəsmalı yok he. Aman dəsmalını götürüp diyeceklər, pulum yok. Yaxşı, yaxşı gene, arvat kimi ağlama yine. Yaxşı, gel kişi kimi hırıldayam. Ne olacak? Yaxşı maşınlarımız yok, villamız yok. Utanmaz utanmaz ədayla gelmişik El Abbas müəllimi karşılamağa. Neyle ne yapacak? Hara aparacak? Atamı köyün arabasına. Sen öylesin, öyle bir gözdeydi, bankrot oldu. Sabr öyle de, buna da bir encam elemişem. Gederik dayım oğlu Arif Dile. Arif kimdi lan? Oğlum tanıyır, sen tanımıyorsan Kuliyev'i deyin. Kuliyev? Beni görende deli kim olur? Niye? Uşak vakti ona bir padnoşka vermişim, bilmemişim. Yıkılıp yere. Öyle o günden bugüne kimi öyle yıkıla yıkıla kalır. Atası da beni her defa görende deyir ki, bundan adam olmadı. Bunun yeri ya türmedi ya da ki delikanı. Düz değil. Şöyle düz değil de. Deli kim bir şeye. Sirsfetme bak. Ay yaxşı meymunçuluk eleme. Valla. Demeli bela. O indi burada değil Arif. Ha kim? Dayım oğlu da. Gedib de ailesiyle Antalya. Açarların maşınının, villasının, garajının hamısını mene tapşırıp gedib. Elə ki her şey yaxşı olur. Vay yaxşı ona la. O da adam tapdı da tapşırmağa. Ha ne olubdu mene adam tapdı vay adına. Hələ ev eşiğinə baxdımaq görə ayda mene 50 dolar da cip xərdi verir. Vay yaxşı ona la. Ölüb getdi. Belə bir dayımız oğlu olmadı da. Valla yaxşı. Görürsən bunu. Valla Mehmet Ali de kasoy. Bunu da getirmişem yalan püstan bizde olsun hele can güder. Ne deyilsin? Sen kim anladın? Ne anlatma? El Abbas müəllim senden ötürü uşağ uşağ. Naskvaz adamı çerez su bakıyor. Demez ki ha. Şkuran sen kime paska gelirsin? Ha vallahi billah ne paska aşıda. Deyirəm ki bir iki gün böyle müzdü proçum yola veririk. Sonra da həqiqəti danışarıq. İstəmirəm bir gündən elə məyus olsun da. Tempolu sən xətrivi məndən çox istəyirəm. Əli, düzün, düz deyirsən. Bura bax. Sən bu can gülən məsələsini göp eləmirsən ki. Valla yox ha, bu ölçün düz deyirəm. Valla billah. Bax, bunu gətirmişəm. 4 dənə də Mercedes taksi. Dedim, o üstlərindəki o nədir? Onları çıxardın atın. Bax, mənim cip maşınım hara getdi, siz də ondalıca. Gürulduya gürulduya gedin. Görürsən oldu kolonna, kırlionna. Deyəsən, sənin başın yaxşı işləyir. Yaxşı bir şirkət aça bilsə, səni özümə mavin götürəcəm. Əbülü baş olsaydı bugünə qalmazdı valla. Fikir eləmə. Yaxşı. Su gələn arxa bir də gələr.
Allah'ım! Bu varlığın niye beni gözel yaratmışsın? Aha. Ben ölebilirim. Ey benim hayatımın süper antenası! Meğer bilmirsen ki sevgilim batabattadır. Nakşivan'da yaşıyorsan? Değilim ama evden gelir telefonu götürmüller. İşe de gelir dile burada bir adam işlenir. Sen de mi Nakşivan'da batabatta yaşıyorsanmış? Yok! Hele ki Bakı'dayım. Söz gelişiyle batabattayım. Batırsan? Neyle? Dağda çağırır da. Oh! Bunu pullu kim verir? Ben de verir. Ya! Bilge'de öz beynimi sudan zorla çıkarttım yadındadır. He! Ne olsun? Yadıma gelir de. Yeyirdim içirdim mərdisim yaxşı. Keyfimdə kökidim hər işim yaxşı. Dəvət eylədiniz, soy içim yaxşı. Həm ölçəlik halal getmərəm ora. Sizin xəttinizə gəlmişəm bura. Sən ölçəlik halal getmərəm ora. Sizin xəttinizə gəlmişəm bura. Sözünün sahilə çıxırdı dəni. Duydum ki sıxılır qəlbiniz məsir. Özünün sahilə çırpırdı dəni. Duydum ki sıxılır qəlbiniz mənsiz. Gəldim kişi təkin sözündə səni. Sən ölçağır salar getmərəm ora. Sizin xəttini də gəlmişəm bura. Sən ölçağır salar getmərəm ora. Sizin xəttini də gəlmişəm bura. Dediğin kız dövüldü mü? Ha, özür dilerim. Ölürüm ondan ötürü neyineyim? Ama ondan gizlenmenin sebebi o kasıpçılığın uzmatından. Ay, deme, deme Taha. Abi, isterdin indi yeniden görüşersen. Elbette isterdim. Ama o el çatmaz bir melektir. Değil ama. Elbette isterdim, bura bak. Sen gel. O görün ben neyim yiyem ben? Gel, görün teyare hareket. Ana! Ha. O teyare değil. Değil, değil. Git görün. Hala! Həbülü, sən Allah pərvaniyə dinin məni o qızla tanış elərdin. Ölürüm onun dərdindən, valla. Ay yetim, görmürsən ki mən özüm öz halimdəyəm. Dostu, sən həbülü vuruşat elə də ha. Yaxşı, gəl görürüm, gəl görürüm. Niyə sən qıza gezi düşüb, hə? Həli! Hə? Yox, elə bir... Yox! Da! Doktor kızına komisyon, Sevinç Hanım'dır. Sevinç Hanım, canadan olanla bugüne kadar şanısızlığıyla sizin yolunuzu gözleyen berbat emin adam. Gel beni hoşbakt edin. Sevindir beni Sevinç Hanım. Görünce de yaltakları. Ne yaltaklamak ha? Bu mehabbettir. Bu eşitli görsen yüzü tepemden çıkar. Onu yalnız Sevinç Hanım görebilir. Ne? Yalan deme. Ben hiç mi görmürüm? Biz hiç de görmürük. Zaten filan kes canı kafelemirem, yalan demirem. Filan kes kimdir? Yalan canlı değilim de. Hayır. Hayır. Özün el uşağı mısın? Ola yakın, benim canım ha. Ne olur ki? İsteyirem size bir konaklık verin. Konaklık verin. Allah namusunu da teyareler getirin. Pulun var konaklık verin sen. Pulun var. Teyyare gecikir, soruşma kayıp olmasın. Harasa gecikirsen. Yok, yok. El Abbas müəllimi karşılamağa gelmişim. Sen onu yaxşı tanıyırsan. Tanıyıram, tanıyıram. Sizin köyünün dostunuzdur. Siz xeyir ola aeroportda. Xalam yoldaşıyla Yalta'ya gedirdi. Biz de geldi onları yola salmalı. Ne yaxşı? Deyirəm ben gecədə söhbətimizi restoranda da aldım. Gecədə aldım. Anladık uygun. Bağışı. Pulla gedirsən restorana. Bu bütün kızlar üçün belə canpaşanlıq edeyim, yoxsa təkcə... Yo, yo, mən birinci dəfədir bunu belə çaşbaş görürəm. Yalnız sizin üçün. Sizin üçündür, sən üçün bir tane. Vay, sen Allah biraz yavaş. Senin üçün bir dönüm, senin üçün. Buna bak, nahaq yerə dilimi şirin eləmə, başa düşdün. Baxa, dur, dur.
Düz deyim. Hanım akıl dilimiz şirin eləməsən beləsin bu əqalara. Düz deyim. Bu hələ bəbədir. Özü böyük olmağına baxma. Ağlı bəbə al. Hələ düz deyim. Bax mən bəbəydim. Mən işləri görürüm bu. Bəbə. Hə? Hə? Qədə. Dörd nimçə düş bəyə. Bəs anı. Bir dənə də süt sos qonu. Bir dənə. Dörd şiş kebap. Oldu. Dörd dənə mini rayli. Dörd dənə naturalli. Dörd dənə çoban salatı. Dörd dənə göbeley salatı. Qara ikra, kırmızı ikra, qara çörey, ak çörey, lavaş. Salatı sonra dirəm. Basla bak. Deməli qara ikra, kırmızı ikra. Bir dənə meyve yanına çıkmasın. Hamısı olacak hangi? Bravo. Sen bir elə, sen gör orada nisiyə dəftəri varsa yaz bir iki gün təşkil eləyərik. Aeroportda nisiyə dəftəri olmur, gəlir. Gör nə deyir. Bir elə də sən. Sən git, fırran gəl, bir dənə soska gətir südlə. Deyirəm ki, povr gəlmir, xəstədir. Hədə bir şey fikirləş də. Yaman fırıldaq sən. Hə, kızlar ne deyirler? Gel top getir. Sen beni elə salmırsan ki. Yoo, ne dağılsın çok öyle şey olmaz. Buyurun hanım, yemekler olmayacak. Niye? Çünkü Pover rehmete gidin. Rehmete gidin? Neyle? Allah rehmet eylesin. Başımızdaki görüm hiç sağ olmasın. Amin. Hiç görüm aklıncı kendiniz olmasın. Çok sağ ol. Hadi ne adamdı da yakın. Aklıncı yok, akarıncı. Adam gelişim var. O da belki pervaneni ilk defa gördü. Ne ona neceydi, o söz nece dedi. Hayatımın süper antenası. Oğlum o da süper antenası. Hanım kız. Ya o benim hayatımın süper antenası. Oğlum da. Oğlum da. Gel o çele. O çele. Sadis. Görsen bana değil sadis. Sadis değil sadis de. Ay sağ ol. Öyle şey. Yesin. Ay yesin. Ay ben ne küstüm. Ya valla ben ne küstüm. Ya yesin. Ay yok ha bu dehşet. Sevirim ama böyle. Yok, yoksa süper antinan olmaz ama. Abi. Hayatım olmaz ama. Yesin. Yesin. Ay bu. Alak. Bizi fark edemedik. Demedi ki, ölürüm onu diyor. Herkes senin oluyor. Ha? Götür soskarı, elə təsəvvür elə ki, enziz pivəsi çeker. Evet. En zararlısı. Abuyla dənizdə az qalmışdı ki, bu boyda zırhlı bədənini batırıb özünü öldürəm. Hə? Sən sevir əyini şahsın soskanı yiyə bilmirsən. Heç belə də sevgi olar. Buyda, yaxşı yaxşı ölmək ölmək ki, xırılda maşını da qoydu, bura görmədən. Buyda, nə keşəkdir. Yer. Hə, mən yerim, yaxşını yerəm. Ay, sağ ol. Duzu çoxdur, deyəsən bura. Kim bilir, bəlkə də mənim bəxtim budur. Hə də? Bəlkəli xoşbəxtliyin bir növrəsidir. Yaxşı verdi. Ya, ə qoymadım, mən nəmlən verir. Verir ki, ver. Ay, nəmlən verir. Bəbi. Nə? Adam sözə baxar. Hadi, adda söz qoy. Bəbi sözə qulaq asar, ver. Adan, adan. Niyə adan? Niyə adan? Hayatımın süper krosu. Biz yalan olduk. Bunlarsa doğru. Oy. Ne güzel. Mənim gizlənməyimin səbəbi yalnız kasıbçılıqdır. Düzü biznes dilində buna bankrot deyirək. Məhər həyatda əşək bulu ölçülür. O vaxt biz bir-birimizi sevərkən heç nəyimiz yox idi, təkcə arzulardan başqa.
Tarzılar boyuna atılmak, hayallara çatmak için zamanın tez geçmesini arzulurdu. Belki öyle değil mi? Eledim. Eledim yüreğim. Bilirsen, böyle ben öyle gelir ki sen ümitsizlikle barışırsan. Söz ver ki hayatta mübariz olacaksın. Tarzılara çatmak için gece gündüz çalışacaksın. Söz ver. Söz veriyorum. Bir de söz ver ki yalnız beni seveceksin. Benden başka hiç bak hiç kimi düşünmeyeceksin. Söz ver. Söz veriyorum. Söz veriyorum ki yalnız seni seveceğim. Yalnız seni. Pervane. Pervana tek şamın dövresine sübhe kadar ben tek atıldığını onlara yan sen bu gece. Desen şair, alışma yerin cennettir seni. Dese canan alışıp yan, yanarım ben bu gece. Ne gel? Yapayım be! Hadi canım, sizin karşısınızda ve bu eyleşenlerin karşısında İtiraf edirəm ki, mən... Can. Bu gözəlim, bu xanımın, bu mələyin, bu numaralı, bu... Ne? Sən burada ne işin var ki? Bu zənəni mən bəyəndim, sevdim. Bizə köşbəxt olun deyin. Eşitmirəm. Geç geldi, güç geldi, bura deyirlər. Birazdan toy da elan edəcəklər. Var anda belə sevgiyəm. Bizim sevgimizə nə olur ki? Bir də yoxa çıxsan, dəyək heçlər. Söz verirəm ki, bir də yoxa çıxmaram. Söz verirəm. Bura bak, deyirəm bəlkə Əl-Abbas müəllimi bir yerdə qarşıda, hə? Onsuz da biz də şəhərə gedəcəyik. Sizi yola salarım. Olar, olar. Düzdür, düz deyirəm, Əmrə ağa. Aha, tamamıyla haklısın. Ha böyle yüreği açık adamdı ki, vallahi özüm verin. Kime rast gelirse, zilini açıp değil ama sonra özü adamır. Özümü nezirde tutursan. Yo yo, başkasını. Onda sen etibarlı ol. Başkalarının oturup durmana koymamış. Esin dostum. Elbette, haksızda da bal yoktu. Baş üstte kalır. İzmir Seyir'e bir söz soruşum. Sen Əl-Abbası tanıyırsan, He. Atamdı da. Ne? Deyin atamdı, evlilik. Bak ne deyin, düz deyin, deyin atamdı. Ben ne deyim ola? Kork, zarafat yiyirəm. Ha, belə zarafat olar, istiydim aradan çıxan mı?
koy. Sen bilsen ki onun atası kimdi? Her gün geçen yıkılıp ölersen, hiç aradan çıkabilmezsene zararlıdır. Geç abi, ben kalkacağım sonra. Abi şeyin olarak... Oradan siz, sen kimsin? Ne? Sen, siz. Allah'ın belası. Ne tanışmıyor, nice Allah'ın belası? Yüzeyse. Abi! Koy. Hayır! O tarafa telemi sen ki. Abi! İşler beni kan eylemir. Son vaklar kayda kanına riayet eylemirler. Hatta bana çatan malumatlara göre herden cızıklarından da çıkırlar. Artık kayda kanun vaktidir. Çünkü sonra gez olabilir. Şirketin nüfuzu aşağı düşebilir. Başa düşün sen. Beli. Sen nedir? Beli, beli. 100% bize arkayın olabilirsiniz. El Abbas beli. Şahsı ol. Çok kalacaksınız. 3 günlüğe gelmişim. 3 günden sonra London'da görüşlerim var. Sen işlerin nece Demirgaz'ın? Pis değil. Çok sağ olun. Yakışır. Vatanın torpağı kimi havası da güzel. Böyle vatanı sevmeyenler nankörler. Ali, bana diyebilirsiniz ki sen özün niye vatandan uzakta yaşıyorsun? Cevap verebilirim. Karış'ta yaşamakta maksadım Azerbaycanımızı harici ülkelerde tanıtmak. Gece gündüz maksadım düşüncem vətənimizde baş veren hadiseleri, torpaqlarımızın ermeni işgalçıları tarafından zəbtini, kaçkınların, köçkünlerin başına getirdikleri müsibetleri söz, kitap, kaset, internet vasitəsilə dünyaya yaymaqdır. Ve hemçinin ülkemizde gedən inkişaf proseslerini təbliğ eləməkdir. Bir sözlə, hamımızın amalımız bu olmalıdır. Vətənimizin varlı, güclü, müstəqil olmasına çalışmalıyıq. Ən əsası isə azadlığını qorumalıyıq. Deyəsən baş ağrısı verdin, ha? Yox. Yox. Əksinə. Xoşdur. Biz sevinirik ki, vətənimizin sizin kimi oğulları var. Çox sağ olun. Buyurun. Əyləşin.
Çok şükür Allah'ım. Bir günde mene dostumu da, sevgilimi de kaytardın. İlahi, onların canını sağ elə. Emrah, sen benim başımı ucu elə. Senin başın hemşe ucu da olacak, abili. Darıkma, her şey yaxşı olur. Sen göbek, sen göbek. Kardeşim, burada üstüne ben buradayım. Göbek. Kimdi? Sen kardeşim sen. Dedeş, müşteri gelip seni görmek istiyor. Bırak, bir balıcı çekiştin. Ben bu saat geldim. Baş. Ne değil? Emrah. Bırak, ben gidip pervane gidip yola salım. He. Hem de yadını gelir, o satmak istediğim ev para. He. Ona müşteri gel. He. O almak istiyor. Gidip pulu getirin, yakışı bir şirket açar. İşittin, bırak bak. Çalış. Abbas benim burada darıkmasın, işittin. Rahat olma, koymarım. Ama gidip bir cazı alsan yakışı olabilir. Şimdi gelin. Abbas benim, ben kızları yola salıp darıkmasın. Yeri. Tez kaydıram. Git. Özün her şeye nezaret et, eşittin. Dedim he, ben rahat olma, darıkma, her şey yakışı olur. Gel değil. Rus, yer koşlarına gel. O kabristanlıkta iki sok torbak vardı, ikimiz için saklamıştık. Öğlenden sonra bastırmalar. Onu da danışmış ha. Kabristanlık? Ne kabristanlık? O ikimiz için saklamıştık, öğlenden sonra bizi bastırsınlar. Onu da danışmış ha. Kabahçıdan da pulunu veripti, arkan olabilirsin. Sen bize hadi, kalan şeyler ne? Deyen görür. Ben bunların hamısını başa düştüm. Kabristanlıkta benim iki sok torbak kayem yok. Kardeş, yok idi, indi var. Sen bize hadi, ben de xeyre var. Danışmış abi. Arkan olabilirsin. Yakışır abi sen. Bunda gelip, hadi yiyebilirsin sen, ye. Aha, salam kardeş, salam, salam. Hamını salamlayıram, hamını bağırma basıram. Salam, neredesin? Ha, eve göre hiç narahat ol. Bakmışım, böyle lezzet eli, böyle söz yok. Ha o gazetteki olmayan o kabristanlıktaki torbağa da var. Ha, çarşan, bannetmiş gibi sen. Ha, kazmıştın ama aldım. Koşuma geldi, götürdüm. Kıymeti danışmışım. Bravo. Direm zelzeme, gedim aldı sat diye. Değil. Danışmışım. Koşuma geldi. Ha, bu benim kardeşimdi. Gidin aldı sat diye. Allah hayır versin. Ha, kardeşin $2000 bel aldı benden. Kardeşim bu da. Yakışır, ha. Allah yakışır. Hadi gidin. Deyirəm, onda icazə versəydin arvad uşağı, beşmiş oğlu, hər şey gətirib bunu tökərdim ora. Buyur, elə köçər, diyorum. Allah qətirə, kim istəyirsən gətir, bircə burdan ki, yer var. Ay, sağ ol, çox sağ ol, çox sağ ol, sağ ol, sağ ol. Bələ, arxan ola bilərsin, özüm hər şeyi yoluna qoyacaq. Bələ, danışdır, buyur, gətirəm. Hadi, geri gətirə, hə? Gətirəm, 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 Çekil, çekil, çekil. Narahat ol. Ben bu saat kaydım. Sen git ama tek gel, sen alın. Emre ağa. Senden bir söz soruşum ama kişi kimi düzüldü? Kişi kimi? Evet. Ne deyim, buyurun soruşun. Can başla, her bir suala cevap vermeye hazırım. Ebru'l-Qasım'ın oğlu. Ebru'l-Qasım, hiç ne? Allah'a şükür, her şey yakışıdır. Kişi kimi? Kişi kimi? Yok desem kişi kimi yakışıdır, vallahi billah. Eyler, eyler, ben de malumatlar var, sadece dəqiqləşdirmək istəyirəm. Eğer malumat varsa, onda doğru deyirlər. Mesela belə olubdur ki, Ağabayla Nəbul Qasımın aldığı o şirkət təxminən 50-50'yə istədi. Ama sonra Ağabay Ebru'l-Qasım'a o söz attı. Ne pulunu kaytardı, ne de şirkette el dolaşmağa imkan yarattı. Aynen. Ebru'l-Qasım da indi düz çörek adamıdır. Dedi, dayan gözlüyüm. Belki ağırlandı. Ama eksin o. Ağabey günü gündən harınlamağa başladı. Bizi görəndə qoyub qaçıb gizlənirdi. Üzbəyüz gələndə də salam verməyib yan keçirdi. Vallahi məsələ belə olurdu. Sənin işlərini deyir. Ağa, mənim, məsələ mənim öz səhvimdir. Burada heç kəsin günahı yoxdur. Bilirəm. Yaxşı da görüm o uşaqların əlindən bir iş gəlir. Hə, əlbəttə. Elə kebab pişirirlər ki, yeməkdən doymaq olmur. Badunya kebab, qırma kebab, tava kebab, toyaq kebabı, kartof kebabı, badıncan kebabı, nə bilim, obisi kebablardan, uzun kebablardan, yumurlu kebablardan. Valla, hə, bir də yadımdan çıxdı.
Et balık kebabı. Kvadrat kebap pişirmirler. Sen ne dersen? Ne? Ne dersen? Uzun kebap, yumru kebap. Ben buraya kebap yemeye geleceğim. Başka iş ellerinden başka iş gelir. Ha, elbette. Ne deseniz canım. O kimdi? Kimdi o? O sizi korumak için. Çağır gelsin. Yakın gel. Gel şimdi. Getirdim seni. Bəli, bağlamışam ağaca. Get, getir buyur. Baş üstə. Tez al. Allah'ın belası. Bak seni istəyirəm. Allah'ın belası kimdir? Mən tanıyıram. Yok, tanımırsan. Onu hiç ben özüm de tanımıram. Möcüzədir. Görünür, yok olur. Elbette siz bilen məsləhətin nədir? Ama Əbül Qasimə işlədim hələ. Baş üstə. Hah, düzeldi. Her şey el oldu. El oldu. El Abbas'ı da Ömer'im de onu deyirdi ha. Ne diyor lan? Ne bileyim, diyor mu gece yürüdü boşu. El Abbas Ömer'im, edalet remzi. Bəli, bəli. O ne karar kabul edese, o düz olur. Tamamıyla. Ha, el verin be. Mağlum var, el olma. Ardası gene dinleksin, bir cevap verin. Ağır sen kimsin lan, kimsin sen? Allah'ın belası. Ne? Bildin can kime? Beni hara parırsan. Hoppala ne parırım, gör görüm. Valla ben eskisi hiç dinlememişim. Hiç dinlemezsen, seni aktarmazlar başında diz üstüne. Yorum, ne? Ya sen bugün hoşbeklik üst üste gelerek. Sen hoşbekt olmağa layık insansın. Bugün sana karşı olunan haksızlık öz cezasını tapacak. Her şey öz yerini alacak. Bugünden sonra hiç kim, hiç bak senin hoşbeklüğüne zerre kadar da feta getirebilir. Bunu ben sana söz veriyorum. Narahat olmana değmez, ne olur ki? Narahat olmayabilirsin. Ne olur? Ne bileyim, narahat olmayabilirsin. Her şey yakışıyor. Gitti. Deve kuşu gibi ne başın gitmesin, çıkarıyor. Bir gelet denemişim, bir sef denemişim, kötücün abla. Vallahi bir de tekrar ele beraber. 24 saat dersinde. Sen adlı olan şirket, Keçin Ebru Qasım'ın adına, hatabetçiliğine. Ebru Qasım'a çatacak pullar kısa müddet ərzində sahibine yetişir. O da var işte. Bir de bu sahə üzrə şirket açıp fəaliyyət göstermeyi sənə qadağan edir. O da var işte. Bir gələk eləmişim, Keçin günahından. Dəvə quşu. Bəli. Sənə dəri qoşsun üstə. Tez. Ne sənə? Bunun hansı qulağını kesin? Kesinti işine sonra bakarsan. Ne gülmeye bak. Lazım diyor. Deve kuşu. Beni. İmza. Baş üstte. Gel. O da baş üstte. Aşağıda he. O da baş üstte. Ebul Qasım. Beni. Mübarek. Buyurun. Çok sağ ol. Çok sağ ol. Ebul Qasım Beyim. Şef bunu lazım diyor. Yap yap yap. Hardan götürmüşsen apar koy yerim. Şükür Allah. Tez. Şükür Allah. Görme. Hara gitsen ha. Can. Can yok dur. Sana bir sen nece yaraşır? Babiyle yaraşır. Nece meslehetti. O bile. Can. Bes değil. Şükür Allah'a can. Hay can. Bes değildin gelet eylememişim. Eylemişim ne tek eylememişim. Gel kralım başa geçsin. Niye vurdu vurma da başarsa. Ay sen başa. Ömer Qasım. Beni. Ama bu tapşırdıklarımın hamısını nezarda sakla. Baş üstüne. Demeli mührü alırsan, açarları alırsan, şirketin işlerinde yenileşme mekanizmini hazırlayıp tetkik edeceksin. Baş. Sabahtan faaliyete başla. Baş üstüne. Bir de onun sana vereceği pullarla özüne maşın alarsan, ev alarsan, yakışır mı? Baş üstüne. Aydındır. Aydındır. İndiki aydın da onda kulağı alsın. Demeli öz vataninde ticaret obyektleri, restoranlar açmış varlı harlı bir şahs bir gün Nowruz bayramında dostlarıyla süfrə arkasında yiyip içende ben. Bir de görür ki Əsəylə kimse onun çiğninə vurdu. Deyirsən kimsən? Əbdül Qasım. Əsən yok. O soruşur onlar. O da deyir ki Əzrail'a gelmişəm canına. Bu adam bakır süfredeki nimetlere, ayrılmak istemir, istiyor Ezrail'a bir fend gelsin. Başlayıp yalvarmaya ki, Ezrail kardeş, ben sizden hayırlıyım. Benim canımı bu yıl almayın.
Ne olar, gelen il bu vak, ben özüm gelirim senin huzuruna, o zaman alarsın. Ezra da fikirleşim ne fark var? Ya bu il aldım ya gelen. Çıkıp gidip, il dolanır. Bu bir il ərzində həmin bu adam vətəndə olan bütün obyektlərini satır, qaçır xaricə. Və xaricdə də yenə özünə gözəl ticarət obyektləri, dükanlar, restoranlar açır. Yenə Novruz bayramında xarici ölkədə oturub süfrə arxasında çörək yiyəndə görür əsəylə kimsə onun çiynində toxunur. Çevrilir, deyir, sən kimsən? Əmin ağa. Deyir, Əzrayla. Tanımadın, gəlmişəm canı almağa. Bunu eşidən kimi, bu yazının tikəsi boğazında qalır. Deyir, nə danışırsan, Əzrar qardaş? Məyər xarici ölkələrdə də ölüm işinə sən baxırsan? Elə ki, dediyim odur ki, həmişə çalışın. Həyatda Əzrailin özünə belə atmaq istəyən adamlardan gen gəlsin. Belələrinə, özünüzə yaxın buraxın. Dostluq eləməyin. Elə dost seçin ki, olub baxanda feziyab olasınız. Yoxsa yarama sənəkətlərindən dilxor olmayasınız. Görün şair nə deyib? Yaxşı insan dostunu qəmdən azad etsin gərək. Dostluğa sadiq qalıb həm də ki şad etsin gərək. Əsməsin o yel təki, hər bir yana dövr etməsin. Kəsdiyi düz sürəyi, hər zaman yad etsin gərək. Uymasın var dövlətə, dosta xəyanət etməsin. Sevinsin sevincinə, kədərini bölsün gərək. Ramiz istər ki, onun dostları da olsun təmiz. Həyatda dövranını çi kimi sürsün gərək. İçirəm hamımızın sağlığına. Bir-birimizə arx olaq, ayaq olaq. Bir-birimizi əzabda tək bıraxmayaq. Bir-birimizə kömək edəyək. Bir-birimizə xəyanət eləməyək. Xəyanətə lənət. Heç yerə də çıxmaq.
görüşmək ayaq olmasa yenə hara gedirsən, hə? Mən seçicilərlə görüşə gedirəm. Seçicilərlə vacib görüşüm var, yeni planlarım var. Yeni planlar haqqında onlardan danışmalıyam, görüşməliyəm və onların problemlərini həll eləməliyəm. Bu nədir? Bu nədir? Burdan paltar çırpma vaxtıdır. Haydi özüm bilərəm. İstəyərəm paltar çırparım, istəyərəm paltarı sərərəm. Sən nə işin qalıbdır? Bu tozu yığışdır burdan məni əsabda. Gəl gedəyim ayana. Kızım sen görmedin bu bloktan kim çıktı? Ben hardan görürüm? Ben orada değilim aşağı. O hayır iş olmadı. Sen görmedin nasıl köpeği oğlu bu bloktan çıktı mı ne yaptı? He? Haydi ben de gördüm. Görmemiş he? Görmüşem. Tamaşaçılar da gördü ki burada senden başka ayrı köpeği oğlu yok. Senden de söz soruşmalı. Allah sana ağıl versin. Mene? Ben. Haydi sağa da versin, bana da versin. Daha sana sözüm yok. Haydi sana ne sözüm yok. Gidin lan, gidin. Yakışıyor. Gel, gel. Bu iş ne basma bak. Kıra bir pindeydi. Aklımda, bir git. Git al kafamdan. Gel, kanat git. Sana bak, ne tersen, ne var ne yok. Ben Ela. Ha. Deyin yine atamın ayağı sürüştü, yıkıldı yere. Bıyrağ olsun, azat onun ayağı sürüşkendir, neyini yey, hazır ayağı sürüşür. Deftat nişanı üstünden yere düştü, yiye kıyamet kopur. Az bəsdir, sen Allah bəsdir, deftat nişanı. Az o haldan deftat oldu az. Az hansı köpeği oğlunu deftat seçti az. Yalandan yakasına bir nişanı olup düşüm ortalığa ki deftat al, deftat al. Seçicilerle görüşe gidiyorum. Az deyirəm, sen de utanmaz, utanmaz. Atam... Bu neydi o? Bismillah, bismillah. Seni yalarsan kız. Ağzına yakman kaptırmanı vurmuşam bu kare günü. Geldin onu avratına atıp gelip deyip sana koyma. Evet, neyirsen? Belki gözümüz çıkardı. Korkma, ver cevabını. Bir görmesen ki kız Aryan. Haydi o yandaki zırramı yedilen ki, onun töktüğü zibiller yığıştırmaktan sana gelmiş. Buy, buy, buy. He, kız yanarsan kız. Özün yanarsan, ben niye yanmam? Az yavaş, az yavaş, maşallah, maşallah, maşallah. Kızı gözdeyersen. Gel bura. Deyirəm, ona sataşma, əsəbi də o, əsəbi. Az, deyirəm, öz aramızdır. Xatdım adam bir dənədir. O da düşür sizin məhliyə. Nə deyirsən, əladır, hə? Xaşma gəlir. Xatdım, əntiqədir. Onda gəl götür, apar məhlimizə. Bizim də canımız qalır. Az, bəsdir, az, bəsdir. Sənə də söz deyiləsi də ölür. Aton kimi, coşanda saxlamaq olmur. Azda gedək. Salonda yer saxlamışam. Gedək özünüzə maya bəyək. Nə deyirsən, gedək, gedək, gedək. Üç qabaq mı? Şaton çox şeydir. Gəl, oradan da restorana gedəcək. Gedək, gəl. Az? Ne var az? Az az? Haydi sen figuruyayım az. Az ne geçe figuran var az? Yanmıyasın. Yavaş ye. Mənim figuram boğazda kalır. Az? Hele bir de göm. Ah dres iletirim sen. Haydi bunun gözüne, kaşına. Allah Allah dudaklara. Kipritler bir bir durur. Haydi sen kipriyi yiyeyim. Ne deysen yiyeyim yemeyeyim. Deyirəm, həyatımızda gizazıydı. Biri də hani bu deyib, mənim böyrümdə durubdur. Az, salona gedirik. Getsən, sən də aparaq. Hadi gedik, sana biraz orda maya qoyaq. Nə desən, getsən, getmirsən. Az, sən başda hava gəl etdi. Ha, niyə? Az, sən bir hamağa bax, oyna dur. Geniş göt. Maşallah, maşallah, maşallah. Bəh, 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 bəh. Az, mən hani kukla kimiyəm? Mənim salonda nə etdim azıqdı? Az, mən gözəlliyim, nəyin küçüyə bayra da çıxa bilmirəm? Az, yavaş, yavaş. Az, kişilər, oğlanlar hal mal olurlar. Hələ ora bax. Hansı? Birinci sırada oturub, ey. Az, hansı göz oyun, maestro mu deyirsən? Az, hani yox, ey. Orada biri var, ey. Ağsaçlı adam. Hə, hə. Hey, bayaqda mağa baxın, göz vurur belə. Xatı bax, sonra xatı bax. Az. Belə də baxanda? Siz gedin salonuna malona ki, qoturunuzu adınızı qaçdırasınız. Mənim salonda işim yoxdur. Haydi, getmirsən? Yo, getmirəm. Getmirsən? Yo, getmirəm. Biz salamat qal, biz getdik. Yaxşı yox. Gəl, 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 gəl. Yolun qırağından qırmadın. Az. Oradan da restorana gedəcəyik. Haydi, getmirsən? Getmirsən ki, onda biz sənə başı oyayım. Biz salamat qal, biz getdik. Mənə başım yiyir. Az, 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 hə. Oradan hara gidəsin? Az, restorana gedəcək, getsək gedək. Önümdən bildim, getmək keçdi. Hə. Onda hələ mən də
hədəfi, deməli mən əvvəl gedirəm. Sal ona, sənə maya qoydadım. Orda da. Mən çünki pedikür. Sən kez o yeyirsən. Heç mən restoranda olmamışam. Sallama. Onda bütün var dövlətimi kasıb kusuba paylayacağım. Hə, gözünü yumub təyyarədən özünü turlayır yerə. Yanma o. Gəlir düşür ot tayasının üstünə. Ha. Oradan da yumalanır düşür tozu torpağın içine. Hə, gözünü açır görür ki ölmüyor. Ölmüyor? Hə, tozun torpağını silir, başını kaldırır deyir ha. Adam göydə olanda yaman pis pis şeyler fikirləşir. Qaks qaza. Ağlanmalı. Gəlik, deyirəm gəl, içək bu sağlığı sözündə düz, əməlində düz insanların sağlığına. Hı? Necədir? Ağla. Ağlanda, vur gəlsin. Hə, vur. Ağla. Sənin o. Maestro, muzika. Or dedin, ha, valla. Maestro Muska. Allah bunu yanıştı ki o kuyruk bak. Hadi gel, gel, gel gözümü oyayım. Gel gözüme bir şey yedi ya sakatlığımı sen. Gel, gel canım oyayım. Birinci gün de yiyip içirin. Daha tövbe demek istiyorum bu arada. Ha, özünüz bilirsiniz. Ha, ha.
Buyur gedek. Gel ona bire. Bir de Azerbaycan dilinde bana oksun özde jibol. Ha. Pul ver sonra okuyayım. Kardeş deyir Azerbaycanca bir mahnı oxusun. Я не знаю на азербайджанском языке песню. А, ну оди. Кардеш, деир Азербайджан оқыта білмейді. А? Оны бұра шар. Гөр, кардеш, не дейді? Я вас слушаю. А? А? Слушать не надо. Ты понял? А вот азербайджанском языке песни надо петь. Понял? Не могу. Он её. Как не можешь, а? А сен азербайджанлы дейсе? Азербайджан дилинде билирсе? Ха, билирам. Песни шохмсан, а? Ама керек спонсорум йокта. Адамым йокта, адамым. А сен Arbat çatsan bir hepsine sponsor olsun. Ben öyle sponsor teyze arbatlarım olur. Ya paran ya, öte, öte, öte. Sponsor olsa okuyabilirsen mi? Niye okumuram? İstersen sen için öyle mukavvat okuyorum. Bir sene geçen sesin var. Burası kadar şekerim yoktu, neyiniyim? Ha, ha, yakın ya görün. Ha, götür. İçin hepsine sağlığı var. Götür. O gün olsun ki Azerbaycan dilinden mahnı okuyasın özde jibol. Bağışlayayım, ben içen değilim. Oy, hala bu bunu ziyarmalı. Hemen sana bir klip çektireceğim. Yemin bana, bravo. Spasiba, spasiba. Sen inteligent adamsın. Değilen bravo, şairden, bestekardan dostun tanışın olmamış olmaz. Abi ne demişsin sen? Şair de var, bestekar da var, rekkas da var, hele bu zannı da var. Oğlum, da, da, da. Daha bir tane sıvamış gibi ya. Olsa da akırıncı gün de yiyeyim için. Tövbe değil. Gördün mü sen? Tamam, ben de gördün mü sen? Akşamınız değil. Bağışlayın, özür isteyelim. Melih, bir kayışımız var sizden. Mümkünse... Çevirme bak. Ha, ne olur, ne olur. Ha, ha, ne olur. Bu dakika. Ha, diyelim ki, ha, yetim. Sen bəxtin getirdin. Özün yetim günə qalasan. Hələ, hələ mənim bəxtim getirməyib. Vabşeydi, можно, скажи пару слов. Ha, спасибо, спасибо. Bilirsiniz, bilirsiniz, когда был я маленьким, мир показал мне очень большим. Да, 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 да. А когда я подрос, мир показал мне очень маленьким. Молодец! Нарад олма! Мен себе бидене гёдок клип чекирэдзеем. О, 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 Şahin bestekarın yanında böyle şıkkalar edip bizi bir yanıma elemedi. Ya, ya. Ha, gidi. Neyden bana bak. Sen içmeyende böyle görkemli adam okuyor sana. Ya, ya. Oğlum, böyle. Oğlum, bunu tanış çıktı ki. Dayna sponsor olur. Ha, bilirsen. Bu senekiler ile adamlardılar ki birbirine tanış olsa da hiç ne bağışlamadılar. Vallahi. Hayır olan bunu var benim. Ne ses küydü orada benim ya? Narahat olmayayım benim. Dostumdu. İsteyir bir tane... Ruskini. Müslüman gibi. Ben ne kadar şunu? Ha yok he yok. Ha? Mevzi prosim. Bravo. Helik. Ne yapalım? Ha kamera. Yakın gel. Ha? Mevzi prosim. Sana sünnet. Zeyrali. Что? А сынне? Мне? Нет, мне. А, наверное, сделали. Молодец, моим папу. Спасибо, спасибо, Мишка. Şair. Ama bu da o da peki şehirden olmasın ha o da dilenciydi neydi ondan yok. Ha şehir hep dilencilerim sana değil. Ben de sana kurgasım ben. Benim şehirlerim hamısı çok ağır iyi şehirler. Hayır lan bir yaksın. Bu kesinlikle belki mehbet dilencisi de başka şey ama indi başka diye Karabağımızda. Doğma Azerbaycan'ımızdan bahsediyor. Hayır. Bakın da. Aa.
Bura gel. Bak bu şeyler sen... Bir dakika gel lan. Saçlarımın rengi hoşumuza gelir. Eyvallah eyvallah. Çok sağ olun. Buyurun. Ben bu şeyle senin stilinde bir mahnı yazmamıştım. Daha yazmayacağım. Niye? Zarfı değilim, yazacağım. İlki notlarını artık gördüm. Ha! Spasiba, spasiba. Ben yetim değilim de, senin bəxtin var. Sen deyicin, benim bazamı öldürəcəksin ha. Bilirsən ne kadar xaç xəsarət lazımdır? İndi müqəmmə olmamış ki, bilirsən ne kadar rəsxot tələb eləyir? Bax, fonogramması var bunun, minisovkası var, ses yazma studiyasının xərcləri var. Bax, burnumu değiştirəcəm. Burnuma sırğa taxtıracağım, burnumu değiştirəcəm, saçlarımı rəhləyəcəm. Ha! Babşeti! Valla minisovka! Babşeti, mini sponsor! Sponsor! Kimdi? Alaydı. Sponsor mi? Kurma alırım size. Ha, tüzdi. Ha. Ermenan'ın biznesi el yaxşı getirir. Ha, ha. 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 Mən görəndən sonra duruyacaq. Abi lazım mı? Hala geldi bu kardeşi, sen biraz da bize verir, biz de yazalım. Ha? Ha, ne olur, gelirler sizin dinlenen başlayın başlarına. Her dinledi, ben ödeyelim. Ha, ha, gördün ha, Minisofka, bu da senin sponsorun. Çok sağ ol, benim adım Minisofka değil, benim adım Gül Mehmet'tir. Ha, git lan. Ha, Emrah. Diyelim, ahırıncı gündür. Şahiden bir fahiş eyleyin, yakışı bir sağlık desin şey. Ha, ne olur. Cahil, kalın, sözünü söyleyin. Belki bir o şehriyiz, bizi sevindirirsiniz. Çok sağ olun, ben söz verdiğinize göre. Buyur. İcazı verseydiniz, müğanniye vereceğim şehirden bir parça söyleyerdim. Buyurun. Aksa da cismimden damla damla kan. Sana kurban dedim, senin olacağım. Düşmen sinesine çekeceğim dağ. Azad edeceğim seni Qarabağ. Ben isterdim bütün Azerbaycanımızın xeyir işlerinde həmişe böyle münasibet duraq. Bugün sizin bu xeyirxah işiniz Azerbaycan dinine, folklorunu olan qayrınızın təcəssümüdür. Gəl şey elə bu xoş gələcəyimiz, amalımız, gözəl vətənimizin şəninə. Sağ ol şair. Sağ ol. Sağ ol. Sağ ol. Sağ ol. Sağ ol. İlahi, ben artık hoşbaxt olmaya başlayıram. Ahırıncı. Razı kaldın. Artık geç, belki yavaş yavaş gidelim. Gidelim. Ha ha, biz de gidelim. Hara gidelim? Bugün ahırıncı gündür. Söz verir ki daha bir de biz araq içmeyeceğiz. Tövbe. Tövbe, kardeş. Ha. Yaxşı, sağ olun. Sağ olun. Gel abi. Gidelim. Sağ olun. Güle güle, yaxşı yol. Güle güle. Bağışlayın. Siz de Azerbaycan dilinde danışabilirsiniz, ne de Kürüz dilinde. Böyle de müğendi olar. Hani, çekil o yana. Çekil o yana. Çekil o yana. Dur. Sen anladın o yana. Ben. Hangi kez oyayım? Dur da. Bu hanım da müğendi değil. Bir okuyayım, bir okuyayım, bir oynayayım, gel giresen. Oradan bir tane kırk duvar. Oh.
Gelmişsiniz. Ha. Gözlüyün. Sabahınız hayır. Ne diyeyim? Uşak Tekin. Hiçbir derdi seri olmayan Uşak Tekin. Vatende kesirdiğim iki gün, gurbetteki yüz ile de. Emir Kasım, senden bir söz soruş. Buyurun. Emin Ağa necə olur? Ben başımla cevap veririm. Emin Ağa çok yakışı olur. Özü de İkinci stüp tarif fərqlənmə diplomuyla. Bir də ki, ikimiz də dünən bir yerdə axırıncı dəfə yeyib içib arağa tövbə demişik. Xəbərim var. Sizin hər addımınızda mənim xəbərim var. Hətta mən Bakıya çatana qədər sizin aeroportdakı mənzaralarınızdan da xəbərim var. Bəlkə elə bilirdiniz Sevinç xanımla Pərvanə xanım təsadüfən aeroporta gəlmişdilər, ha? Sizin içki içməməyiniz, tövbə eləməyiniz məni çox sevindir. İçkidən ildə minlərlə ailə dağılır. İçki hələ heç kəsə xeyir gətirmir. Qardaş qardaşa oğul atıya düşmən kəsir. Sizin bu hərəkətiniz, böyük kiçik yeri bilməyiniz, ən əsası sadə adamları olmağınız, başlıcası isə tövbə etməyiniz. Mənə əsas verir ki, bu gündən sizə dost sözünün əvəzinə qardaşlarım deyim. Siz mənim əziz qardaşlarımsınız. Çox sağ ol, qardaş, çox sağ ol. Sağ olun, minnətdarım. Sizin kimi adamla çin-çinə işləmək bizim üçün böyük fəxr olar. Əmin ağa, Əmir Qasımın öz şirkəti var, öz işlərini düzüb qoşacaq. Sən bu gündən mənim Azərbaycandakı şirkətimə başçılıq edəcəksən. Nə? Bacararsan? Olsun. Necə bilirsin? Əlbəttə bacarır. Məsləhət deyim. Məsləhət. Çox gözəl. Ərzəni yazarsın. Baş üstə. Mənim etibar elədiyim adamlar sözə, gördükləri işə vicdanla yanaşmırlarsa, mən onların üzünü belə görmək istəmirəm. Ona görə də şirkətə heç getmək istəmirəm. Onların danışacaqları yalanı eşitmək belə istəmirəm. Onsuz da onların danışacağının heç bir əhəmiyyəti olmayacaq. Ona görə də mən düşünürəm ki, bugündən bütün səlahiyyətləri sənə verir. Necə bilirsən? Bacarar? Bacarar da sənə, əlbəttə ki gələr. Çox yaxşı. Ərzəni yazarsan, mən sabah gedib çatan kimi sənin əmrini verəcəyəm. Birisi gündən fəaliyyətə başlayarsan və hər gün görəcəyin işlər barədə mənə məlumat verərsən. Baş üstə, hər oldu. İndi isə mən gedim, biraz şəhəri gəzim. Can başla, hər şeyin yerini yetirməyə hazırıq. Amma bir xahişimiz var. Mümkünsə sizin gəlib getməyinizin şərəfinə bir balaca yığınca xüsusat bir şey. Beşçə dəqiqə mümkünsə bizdən əyləşərdik. Nə olar, böyük məmuniyyətlə. Əbbas müəllim, bir xahişimiz də var. Buyur. Siz axı böyüksüz. Deyirəm, bəlkə Ağobbanı bağışlayasınız. Ha. Onu da dəvət eləyək gəlsin. Əgər sən bağışlayırsansa daha mən nə deyə bilərəm. Buyur, dəvət elə. Əbbas üçün. Buyurun. Buyurun. Haa, salam aleyküm. Salam aleyküm. Sizi görməyimə çox şadam. Əl Abbas Bəyimə hanımınızı tanıyırsınız, Pərvanə hanımı siz tanıyırsınız. Al Abba. Haydi. Gədiş, bir səhvdə eləmişəm ki, tüm günahımla. Bir də təkrar eləmərəm. Allah bağışlasın. Belə, əziz dostlar, mən istəyirəm biz bu badəni bu məclisdə içməyən insanlar ki var, onların sağlığına qaldırım. Eləcə də onların şəxsində bütün xalqımızın sağlığına. Mən arzu edirəm ki, biz tezliklə düşmən tapdağı altında olan Qarabağımızı azad edək. Düşmən sinəsinə çəkəcəyik, dağ. Azad edəcəyik səni, Qarabağ! Dayanıb zəngərdən baxıram sənə Qarabağ, Qarabağ Düşmələrsə çəkib səninlə mənə
dizlerim gülünüp geme. Yüreğim, gözlerim gülünüp geme. Düşmem sinesine, çekeceğim dar. Azat edeceğim seni kahraman. Düşmem sinesine, çekeceğim dar. Azat edeceğim seni kahraman.
bizim ad günüdür. Ve bu münasibetle bütün İravan Tiyatrının kollektivi, maestro Şamaşır müəllim, Loğman müəllim, Şamaşanın rejissoru, mən və siz yığışıb təbrik edirik. Uğurlu olsun. Mən bura gəldiyinizə görə hamınıza öz minnətdarlığımı bildirirəm. Sizlərlə biz vidalanırıq, sizlərlə biz xoşbəxt özümüz sayırıq. Çünki biz yaradıcı insanlarıq. Bizim əsas məqsədimiz dövlətçimizin qurumunun bərpasını və torpaqlarımızın azad olub geri qaytarılmasını təmin etməkdir. Bunun da əsasən söz qüdrətə malik olan insanlar edirlər. Və həmişə çalışacağım ki, gələcəkdə yazılan əsərlərimdə əsasən dövlətçiliyimizin daha da güclənməsi, məqsədimizin torpaqlarımızın daha da azad olunmasına yönəldirək. Mən bugünkü tamaşanın qoyulmasında İravan Azərbaycan Dövlət Dram Teatrının direktoru İftixar müəllimə, rejissoru Loğman Kərimova və bütün aktyorlara öz təyinə təşəkkürüm, minnətdarım bildirən sizlərin sayənizdə bu gözəl əsər ərsəyə gəldi və minnətdaram ki, daha bundan da sonra mən sizə gözəl əsərlər təqdim edəcəm. İnşallah gələn il, gələn mart ayına qədər yeni bir əsər sizə təqdim olunacaq. Cavanşıq müəllimin deyil. Öpürəm sizi, bağıram basın. Sizlərə can sağlayıq. Halınıza sür əmmananı razı olun. Sağ olun.